Bəli, Scudetto davam edir. Biz İtalya kulüplərinin Avrokuboklarda, yəni Çempionlar Liqası, Avroliqa, Konferans Liqasındakı çıxışlarından danışdıq. İndi də keçə bilərik İtalya çempionatında gərgin mübarizəyə. Hər şey yaxşı gedir gərginlik baxımından və zirvədə biz Milan komandasını görürük. Ümumiyyətlə, o vəziyyəti necə qiymətləndirirsən? Hazırda çempionluq yarışında vəziyyət ürək açandı mı? Neytral futbol azarkeşləri üçün. Son həftələrdə əvvəl İtaliya futbolundan bicara olan insanlardan da artıq Serie A'ya qarşı bir simpatiyanın doyulduğu hiss olunur. Əksər azarkeşlər yəqin ki, mənə razılaşar. Gərginlik baxımından, komandalar arasında çox böyük fərq olmadığından. Qolların çoxluğu, mən yəni Qollar oyunlara baxıram, rəngarəng 3-1, qollar. 3-1, 2-2, 4-3, 3-2, 3-2, 3-0. Yəni, məsələ həm bol qollar, həm də rəngarəng qollar. Məzmunlu oyun. Heç bir Avropa çempionatlarında bu həftə küncdən zərbədən birbaşa gol vurulmayıb. İllah da ki, İtaliyada ikisi birdən vurulub. Bəli, onu da qeyd edək. Juan Cuadrado və Hakan Çalhanoğlu küncdən birbaşa zərbədən sonra yəqin ki, amma müqayisə qapıları tapdı. etsək Cuadrado'nun kvadradan zərbəsi böyük ustalıq tələb edir. Çünki Hakan Çalhanoğlu'nun zərbəsi zamanı Zaniolo'nun yəqin ki, hərəkətini hamı gördü. Və o, mən hesab edirəm ki, həm o qolu. hərəkət Çaşdırdı Rui Patricio'nu çaşdırdı. Çünki Zaniolo topa toxunmağa çox yaxın idi, amma toxuna bilmədi və top qapıya daxil oldu. Ümumiyyətlə, həmin maçda demək olar ki, Inter'in ikinci golundan sonra Roma meydanda yox idi. Sadəcə İkinci hissədə ümumiyyətlə belə baxımlı Məşq etmirdi. zamanı mankenlər olur da, qoyurlar Roma məşq yox eləmək idi. üçün. Roma demək olar ki, bax o Roma futbolçuları o mankenlərin yerində dayanmışlar və Inter sanki məşq eləyirdi. Bu da Juan Cuadrado'nun vurduğu o gözəl gol. Və mən digər oyunlarda da fikir verirdim. Sanki artıq o dəbə düşmüşdü bu həftə. Təkcə İtaliyada yox, digər çempionatlarda da. Futbolçular topu birbaşa qapıya yönəltməyə çalışırlar. Hətta Milan-Liverpool maçında da bunu Milan futbolçularının biri səhv etmirəmsə etməyə çalışır. Çünki bir neçə oyunda gördüm, tam xatırlamıram hansı maç idi. Amma hər halda bu piyasa son dövrlərin dəbi trendidir, olacaq, bəli, trendi trendi olacaq. olacaq. Ümumi çempionatın gərginliyinə bağlı qeyd etdik. Yəni, gərginlik davam edir, artıq bir neçə turdur davam edir bu gərginlik. Maraqlı və yaxşı cəhətlərdən biri Juventus və Fiorentinanın da bu gərginlikdən qopmamağıdır. Sassuolo'nun arada bir bu gərginliyə əlavə çalar qatdığını qeyd edə Sassuolo bilərik. Son anda deməyək 0-2 hesabı ilə geridə idi Spezia ilə maçda və hesabı bərabərləşdirə bildi 2-2, amma qələbə topunu vura bilmədi. Sassuolo çox maraqlı, böyük komandalarla maçlarda demək olar ki, maksimum nəticə göstərib. Və indi bu tur, bu həftə Lazio ilə görüşdə də məncə nəticə gözləməyə dəyər Sassuolo'dan. Amma nədənsə nisbətən özü səviyyəsində yaxud özündən səviyyəcə aşağı olan komandalarla maçda gözlənilməz vəziyyətlərə düşür. Bu çox fenomenal bir şeydir futbolda. Məncə heç bunun izahı da yoxdur. Bu belə bir şey necə olur da? Yəni Spezia gol vurmada çətinlik çəkən bir komanda heç bir çox yəni çox asanlıqla iki dəfə məyus etdi Sassuolo'nu. Ondan başqa isə yəqin ki, son həftələrin ən formda olan komandası Interdir. Həm qazandığı oyunla, həm çempionatda demək olar ki, top buraxmır komanda. Yəni, Venezia, Spezia maçı ilə müqayisə ilə Roma görüşü. Heç bir fərqi yox idi sanki. Interin, yəni Roma azarkeşləri əlbəttə, bəlkə də dediyim bu sözlərə görə əsəbləşəcəklər, amma reallıqdır. Yox, ikincisə futbol adına heç bir şey yox idi. Yeganə bir xatırladığım Zaniolo'nun uzaqdan bir zərbəsi var idi. O da yəni, o zərbədə olmasın. Əksər azarkeşlər onu qol kimi gördülər meydanda. Bax, elə onu deyəcəkdim. Maraqlı bir yandası Almanya çempionatında bir dəfə elə bir qol qeydə alınmışdı. Qol sayılıb hətta. Amma var, yəni, mövcuddur. Qol sayılıb İtaliya çempionatında var, mövcuddur. Və yəqin ki, Avropada ən yaxşı oyunlardan biri Atalanta-Napoli oyunuydu. Son turda İtaliyada yüksək temp, gözəl qollar, gözəl hücumlar, gözəl cəhdlər. Merih Demiral'ın, mən kariyerasında elə qol xatırlamıram. Ümumiyyətlə, bax, elə o yani, meydançasında tam topu götürür. Hücumçu keyfiyyətində olan və ona görə də əbəs deyir ki, yəni Merih Demiral hücumçu olaraq başlayıb futbola. O hələ göstərdim. Qalır. Yəni, hə, o qalır. O göstərdi. O günlər hələ Çünki qalır. Müdafiəçinin o vəziyyətdə yeri gəlmişkən Spalletti cəzalı idi. Ona görə də texniki zonada deyil idi. Onu da vurğulayaq. Uzaqdan orada qarşılaşmanı
izləyirdi. Amma yəqin ki, göstərişlərini verdi və Venesiya-Verona maçı, əlbəttə bunu yaddan çıxarmayaq. Venesiya-Verona, Verona bizim tərifləriz. Demək olar ki, dağın başına çıxardığımız Verona bu maça qədər səfərdə qələbə qazana bilməmişdi, amma elə bir qələbə qazandı ki, bu yəni bir mövsümə dəyər. Yəni bundan sonra səfərdə qələbə qazanmasa belə heç kim ona heç nə deməyəcək. 0-3 hesabı ilə geridə ola-ola 4-3 hesabı ilə komanda qələbə qazandı. Özü də Venesiya elə bir klubdur ki, öz meydanında qol vurursa daha sonra ona cavab vermək elə də asan deyil. İnanılmaz maç idi. İtaliya seriyası tarixinə düşdü deyə bilərik. Daha sonra əlbəttə Napoli Atalanta-nı dedik. Milan ekonom rejimdə sıradan bir tur olaraq qələbə qazandı. Empoli Udinese maçını qeyd etməliyik, çünki Luka Gotti artıq istefaya göndərilib. Udinese komandasının baş məşqçisi ardıcıl uğursuzluqlardan sonra xatırlayırsansa, azarkeşlər də yəqin ki xatırlayar, o vaxt Igor Tudorun yerinə gətirildi və mən deyərdim ki, qənaət bəxş nəticələr göstərdi. Yaxşı da komanda qurmuşdur. Məncə də çox tez göstərdilər. Udinese hal-hazır ki, oyuncu potensial və oyunundan elə normal turnu cədvərin ortalarındadır. Faciəvi bir şey yox. Yəqin ki, Serie B-yə düşmək kimi bir qorxusu. Ya da belə tutur ki, rəhbərliyin məqsədi artıq Udinese-nin Avrokuboklara iddialı bir komandaya çevrilməsidir. Bunun başqa çünki adı yoxdur. Məncə Luka Gotti ilə çox tez yolları ayırdılar və onun yerinə Antonio Cioffi gətirilib. Gətirilib deyəndə ki, Gotti'nin köməkçisi olub və indi komandaya o rəhbərliyə edəcək. Yəqin ki, növbəti turlarda müəyyən uğur gözləmək olar Udinese-dən, çünki bu artıq ənənəyə çevrilib. Bu ənənəvi bir şeydir, yeni məqsədi. Cenoa'da biz bunu görmədik, Cenoa klubunda təəssüf ki, görmədik. Açığı, şəxsən mən gözləyirdim. Cenoa'nın uğur qazanacağını inanırdım. Təqvim çox əlverişsiz idi. Amma bəli, qarşılaşmalar çox çətin. Hətta bu tur artıq derbidir. Və nəzərə alsaq ki, Sampdoria'nın azıcı vəziyyəti biraz o qədər də ürək açan deyil. Klub prezidentinə qarşı böyük bir iş açılıb və hətta həbs edilib. Fotosu da yayılmışdı artıq. Klubda artıq bilinmir vəziyyət necədir. Bundan istifadə eləmək olar. Bu fürsətdən istifadə eləmək olar. Artıq bu imkanı, bu fürsəti və Sirigo'nun fenomenal çıxışını qeyd eləmək lazımdır. Sirigo, yəni, sıxabili uduzlu kanlı. Yəqin ki, Sirigo olmasaydı Juventus'un oyunda qapıda daha çox qol. Oyun çox katastrofik hesabından bitə bilərdi. İnsan biləşir ki, Sirigo kimi futbolçu. Yəni, meydanda Cenanın heyətində ən yaxşı idi. Ən yaxşı oyuncuydu. Bir mənalı olaraq, yəqin ki, hamı razılaşar. İnanılmaz qurtarışlar. Və Bernardeski'nin Juventus'un heyətində meydana çıxması, yəni əsas heyətdə meydana çıxması yenə müzakirə mövzularından biri idi. Yəni bu futbolçu biz tez-tez bu fikri səsləndiririk. Nədənsə komandada öz yerini tapa bilmir. İstedadı var, bacarığı var. Lazım gələndə bu istedadını göstərir. Amma o futbolçunun ustalıq səviyyəsini göstərən ən gözəl, ən əsas daha doğrusu amillərdən biri onun hansı tezlikdə və necə qərarları qəbul etməsidir. Bir də stabillik təbii ki, yəni bir oyun yaxşı oyun oynamaq, bir oyun ümumiyyəti gözdən itmək, stabilliyi yaxalamaq lazımdır. Stabillik uğurun açarıdır. Qərar qəbul etmək də çox böyük çətinlik çəkir. Baxırsan ki, əla mövqəyə çıxıb, boş zona yaranıb. Artıq bu boş zonadan hər cür istifadə edə bilərsən. Yəni topu qəbulundan, hərəkətlərindən istedad hiss olunur ki, istedad var. Yəni onu istedadsız futbolçu demək olmaz ona demək. Amma onu məsələ istedad deyil də, həm də realizəsi də şərtdir. O qərar dediyi qərar. Baxırsan ki, ideal vəziyyətdədir, amma heç nə, sadəcə topla irəliyir və yekunda elə alınır ki, topu itirir, amma hər halda Juventus qələbə qazanır. Əslində, sınamaq olar Moise Kean-lə onun dueti o qədər pis alınmadı Çempion Ligasında. Malmö qarşı, yəni orada məncə aşağı yaş qrup Primavera-dan da kimsə cəlb olunsaydı, elə də pis görünməyəcəkdi. Hər halda Sampdoria-Lazio maçında Lazio, mən deyərdim, gəzə-gəzə qələbə qazandı. Çox asan qollar vuruldu. Deyəsən, 3 qolun 3-ü də birinci hissədə oldu. Daha sonra ikinci yarda Qabiadini qollardan birinin əvəzini çıxdı. Bax, Lazio budur. Baxırsan, çox böyük çətinlik çəkir adi bir maçda. Ya da çox asanlıqla, belə baxanda, o qədər də asan rəqib hesab edilməyən Sampdoriyanı belə Genuya da belə asanlıqla məğlubiyyətə uğratdı. Zaccagni, mən
Lazio gələndən sonra ən yaxşı oyununu keçirdi, ən effektli oyununu keçirdi və əlbəttə Ciro Immobile yenə diqqət mərkəzində idi. Və 17-ci turda diqqət çəkən maçları deyiriksə, Genoa derbisi öz yerində, amma burada Napoli-Empoli maçı var. Sassuolo-Lazio görək, Sassuolo nəhayət ki deyəndə ki, böyük klubları büdrələndən sonra o qəbildən bir kolleksiv hesab olunan Lazio ilə maçda necə təsir bağışlayacaq. Inter-Cagliari, Cagliari-Torino ilə bir-bir heç şeyə razı oldu. João Pedro yeri gəlmişkən, çox gözəl qolu müəllif oldu həmin maçda. Udinese yeni məşqçisində Milana qarşı oynamalıdır. Bəli, onu da qeyd edək. Udinese görə Milan, Udinese səfərində nə edəcək? Fiorentina nisbətən Yəni, asan rəqiblə üz-üzə gələcək. Torino-Bologna maçı çox böyük maraq. Yəni, hər görüşdə nəsə bir prinsipial məqam var. Venesiyanın öz meydanında oynaması Juventusə qarşı. Udinese-də baş məşqçi dəyişikliyi. Torino-Bologna inanılmaz maçı. Çox maraqlı görüş gözləyirəm. Verona-Atalanta. Səhvəmiz artıq Spalletti-nin də cəzası bitir. Bu tur qayıdır. Spalletti, amma heyət görək. Növbəti turda qalmışıq, hələ bu ikinci maçdır, ikinci maç, iki oyunluq cəzaydı. Hə, daha doğrusu Çempion Ligasında, Avropa Ligasında oyununla mən qarışdırdım. Verona-Atalanta yenə əla maç gözləmək olar, Verona öz meydanında olandı, başqa Veronadır, səfərdə dediyimiz kimi ilk qələbəsini qazandı. Napoli-Empoli qeyd etdim, Sassuolo-Lazio, Inter-Cagliari və Roma-Spezia. Hər görüşün əlbəttə maraqlı keçəcəyini söyləmək olar. Və yekunda hansı fikirlərlə başa çatdırmaq istərdin bu həftəki sürəkdə? Yəni, gərginlik davam eləyir, İtaliya çempionatında gərginlik davam eləyir. İndi biz növbət həftə yəqin ki, püşkün nəticələrini də müzakirə edəcəyik Avropa kuboklarındakı İtalyan klubların həm rəqiblərini, həm püşkü dəyərləndirəcəyik təbii ki. Və yəqin ki, ən azı yeni ilə qədər bu gərginlik davam eləyəcək sözsüz ki. Ən azı. Amma inanırıq ki, yeni ildən sonra da vəziyyət tez-tez dəyişəcək. Ümumiyyətlə, hər həftə liderin dəyişməsi laf maraqlı olardı o 4-5 komanda arasında. Bizim məqsədimiz İtaliyası, istəyimiz daha doğrusu İtaliya seriyasının maraqlı olardı. Şənbə bazar İtaliya çempionatından baxmağa yaxşı mənə bəhanəmiz və səbəbimiz olsun. Əlbəttə, yəni bir komanda geçsin 20 xallıq fərqi arasında çempion olsun artıq mart ayından, ondan sonra nədən danışasam, heç nədən, ona görə də çempionluq yarışı davam eləsin. Elmidar, təşəkkür edirəm. Çox sağ olun. Maraqlı müzakirə oldu. Demək olar ki, hər şeydən danışdıq. Və əlbəttə, danışa bilmədiyimiz mövzuları da artıq növbəti verilişə saxlayırıq. Əziz tamaşaçılar, bu həftəlik bu qədər. Görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.